Salam dostlar, yeni videoda hamınızı xoş gördük. Bu gün Albert Einstein'ın beyninin oğurlanması və parçalara bölünməsi barədə danışacağıq. Videoya keçməmişdən əvvəl kanala abunə olun və bildirimləri açmağınız xahiş olunur. Videonu bəyənirsinizsə like edin. İndi isə köçək videomuza. Albert Einstein'ın həyatını dəyişiklikdən sonra Elm adamları onun zəkasını sizin öyrənmək üçün beyinlər açdırmağa qərar almışdılar. Çünki Einsteinin beyni bir çox sirrə sahib idi. Albert Einstein dünyanın indiyədək gördüyü ən parlaq ağlı sahiblərindən birə hesab olunur. Çünki onun elmi nailiyyətləri dünyanı və həyat baxışımızı dəyişib. Kariyeriyası ərzində bir sot biolog onun bu qədər ağlıda da məfhumunun nə olduğunu anatomik səviyyədə digər insanlardan nə ilə fərqləndiyini anlamağa çalışıb. Nə qədər ki dəyərlisə həssasıdır, də, bu sirri öyrənmək üçün əksəriyyət onun ölümünü gözləyirdi. Einstein artıq beyninə çox diqqət yetirildiyini bilirdi və ailəsinə beyninin öyrənilməsini istəmədiyini bildirmişdi. Onun son arzusu cəsədinin yandırılması və küllərinin gizli şəkildə basdırılması idi. Einstein 1955-ci ilin aprelində xəstələndi. Biriyan Burrel 2005-ci ildə nəşr etdiyi Beyin Muzeyindən Açıcıqlar kitabında Einsteinin öz ölümünün yaxınlaşdığını qabaq azadan bilməsindən və ətrafındakılara bu söyləməsindən bəhs edir. 18 aprel 1955-ci ildə Einstein Princeton xəstəxanasına yerləşdirildikdən bir neçə saat sonra 76 yaşında vəfat etdi. Həkimlər onun ölümünün dəqiq səbəbinin nə olduğunu bilmirdilər. Buna görə də patoloq Tomas Harveynin başçılığı ilə onun bədəninin yaralanması prosesi təsdiqləndi. Harvey Einsteinin isteklərini yaşa bilirdi. Lakin ona olan heyranlığı ona Einsteinin beyinini oğurlanmasına mane olmadı. Bir neçə gün sonra Harvey həm yarılma prosesinə görə, həm də oğurlanan beyin haqqında istintaqa cəlb olundu. İstidadan istintaqdan sonra Thomas Harvey Albert Einsteinin oğlu Hans Einsteindən müraciət edərək elimizin atasının beyinini incələnməsi üçün icazə aldı. Oğlu prosesə icazə verdi. Harvey Princeton kasasınaki işindən qovuldu. Buna baxmayaraq Harvey anaz etməyə başladığı beynini, enci nəzəkasını silin tapmaq üçün Filadelfiya yapardı. Beyni 240 hissəyə bölərək soloid adlanan mayada saxlayırdı. Onları qormaq üçün parçaları iki ayrı bankaya toplayıb qaldığı yerin zərləmisində saxlayırdı. Harvey necənin beyninin bu qədər hissəyə bölməsinin səbəbi onun qədər araşdırmaya maraqlı olan digər tədqiqatçılarla paylaşmaq istəməsi idi. Nə qədər qayıb əsəsəsi də Einsteinin beyninin bir hissəsi paketlə bütün dünyaya göndərilmişdi. Harvin nə qədər beynin öyrənilməsində maraqlı idisə, onun xanımı qorxduğu üçün yoldaşının bu beyindən qısa müddət ərzində qurtulmasını istəyirdi. Onu təhdid edirdi. Bu real kitabında bu məsələ ilə bağlı belə yazırdı. O bir neçə müddət Kansasa ştatının birisi şəhərində bioloji sınaq laboratoriyasında tibb nəzarətçisi kimi çalışdı və beyni pivə soyuducusunun altında gizlədilmiş şərab qutusunda saxladı. Daha sonra Marve Müsü bir ixtisasının Weston şəhərinə qayıtdı və beyni öyrənərkən boş vaxtlarında tiplə məşğul oldu. Ancaq 3 günlük ixtisas imtahanından keçilərək 1988-ci ildə tip lisenziyasını itirdi. HNDB-nin neçə hissəsinin hara göndərildiyi barədə heç bir qeyd yoxdur. Bəzi parçalar böyük hissələrə ayrılmış, digər parçalar isə mikroskop altında yaxından araşdırıla bilməsi üçün incə kəsilmişdi. Harvinin beynini oğurlayıb özü kimi digər pərsikerləri ilə paylaşmasının yeganə səbəbi Einsteinin zəkasının arxasında bir sirrin olub-olmadığını öyrənmək idi. 1985-ci ildə Harvey və onun beyni, beyin analizləri üzrə digər əməkdaşları Einsteinin beyininin adı beynindən əhəmiyyətli dərəcədə fərqlənmədiyi qənaətinə gələr iç araşdırmanı dərc etdilər. Bu məqalədən sonra Einsteinin beyinində əlavə hüceyrələr olması ilə əlaqədar fərqlənən tədqiqatlar da aparıldı. Ancaq bu araşdırmalar zəkanın beyin anatomiziyası ilə heç bir əlaqəsi olmadığını bildirən sahə mütəxəssisləri tərəfindən çox tənqid edildi. Həmçinin Einsteinin beyni 30 ildən çox müddət ərzində duzsuz olduğu üçün əldə olunacaq məlumatların doğru olacağına şübhə edirdilər. Digər qrup elm və elm adamları isə Einsteinin beyninin hissələrinin araşdırılmasının tərəfdarı idi. Onlara görə bu təcrübələr beynin hansı hissəsinin zəkanı inkişaf etdiyini izə çıxara bilərdi. Bunlarla kifayətlənməyən Harvey 1996-cı ildə başqa araşdırma üçün Alabamadan Brett Anderson adlı bir alimlə əməkdaşlıq etdi. Bu araşdırmada beynin prefrontal korteksində yerləşən neyronları saydılar. Nəticədə Enshe'nin beyninin digər insanlardan fərqlənmədiyi üzə çıxdı və fərqlilik tapılmadı. 1990-cı e, 1999-cu ildə nəşr olmuş başqa bir məqalədə Harvey Ensche'nin beyininin parçalanmış və zədələnmemişin adlı şək şəkilini paylaşmışdı. Bu məqalədə o Ensche'nin parietal lob lobunun bir hissəsinin riyazi qabiliyyətlə əlaqəli anormal qatlanma modelinə malik olduğu qeyd etmişdi. Həmçinin qeyd olunmuşdur ki, Ensche'nin parietal lobları digər beyinlərdən 15% daha böyük və simmetrikdir. Əvvəl olduğu kimi bu araşdırmalar da tənqidə məruz qaldı. Lakin bu ləhbəyin oğullandığı üçün deyil, anatomik baxım, baxımdan eşliyin beyninin xüsusi olmadığı üçün idi. Bununla bağlı başqa bir araşdırma 2014-cü ildə bir neçə nevroloq tərəfindən aparılmışdı. Bütün araşdırmaların ortaq nöqtəsi var idi. Tədqiqatlar daha qabağızıl avadanlıq və yeni nəzəri yerdən istifadə etsə də, əvvəlki tədqiqatların nəticələri təkrarlandı. Bu üçün yeni bir nəticə vermirdi və təbii ki, elm adamları tərəfindən akademik tənqid olunurdu. Bəlkə də zəkanın beynimizdən çox şuurumuzla əlaqəsi var. Kim bilir? Tomas Harvey 17-ci ildə vəfat edib. Ölümündən əvvəl onun istehdanın beyninin qalan hissəsini Milli Sağlamlıq və Tibb Muzeyinə bağışlamışdı. Nümunələrdən bəziləri isə Philadelphia e, atıçı Philadelphia-dakı Mutter Muzeyində nümayiş etdirilir. Daha maraqlısı odur ki, enişlənin beyinin bəzi hissələri hələ də tapılmayıb və hər yerdə ola bilər. Bu qədər videomuz bura kimi idi. Ee, daha çox məlumatlar üçün, bu videonu dağınışın, videonu bəyənməyiniz, kanala abunə olmanız xahiş olunur. Daha da gözəl, daha da maraqlı videolar sizə göstərməyə çalışacağıq, sizi çəkməyə çalışacağıq. Videonu izlədiyiniz üçün təşəkkür edirik.